problem yoxdur. Uşaqları sən. Belə uşağın yüzünü sorub eləmiyorlar, eləmiyorlar. Salam dostlar. Deməli, elan paylaşmışdı bir xanımın həm işə ehtiyacı var, həm də kiraya. Qalacaq bir yeri də yoxdur. Bu günlərim ev satıldığına görə çöldə qalır. Yəni mümkün qədər bu xanıma həm iş, həm kiraya qalmaq üçün bir ev maddi yardım inşallah ki eləyəcəyik. Yəni imkan daxilində bir kiraya ev uşaqları, yəni çöldə qalmasın uşaqlarından. Yəni sağ olsun, Ağdaşda bir xeyriyyəçi dostumuz var. O maddi yardım eləyib, ancaq xanımın qalmağa yeri də yoxdur. Bu günlərim yəni son günüdür. Yəni qalacaq bir yeri yoxdur. Ev satılıb, yəni ev yiyəsi sağ olsun, çox gözəl gözəştir eləyib, ancaq bu günlərim çıxmalıdır bu evdən. Yəni imkan daxilində kömək eləmək lazımdır.